Çinin Quanjou bölgəsində qarnı qəfildən şişməyə başlayan qadın həkimləri belə əl açsız qoyub. Biqazın xəbər koması istinadən verdiyi xabərə görə qadının qarnındakı kütlənin çəkisi artıq 20 kq-a çatsa da dərdinə çare tapan olmayıb. Belə ki, tibb aləmini çaşqınlıqda qoyan Huangji Quanjinin qarnı son 2 ildə şişməyə başlayıb. Bu hal ona rahat yatmağa və uşaqları ilə məşğul olmağa mane olub. Maddi durumu yaxşı olmayan qadın sosial şəbəkə istifadəçilərinin yardımı ilə müəyyən məbləğ toplayıb. Hazırda qadın ona kömək edə biləcək mütəxəssis axtarışındadır.